B variantına gəlib. Pronoun bölməsində pronoun TQDK sinifdəsindəyik. 11-ci sinifdəsindəyik uşaqlar. OBC sinifdəsindəyini daha tam izah eləməmişəm. Bəlli-bəlli yerlərini izah eləməmişəm. Amma OBC-nələr də kətizəm belə. Başına götürüb sona qədər izah eləyəcəm. Kimin problemi varsa ingilisində rahat-rahat baxıb öyrənə bilərsiniz. Əslində müəllimlərin bəzən problemləri olur. Amma başqa müəllimlərə soruşmağa utanırlar. Yəni bir müəllim üçün ən böyük bir deyək ki, çətinlik başqa bir müəllimdən kömək istəməkdir. Əgər hələ sən hazırlıq keçirsənsə, böyük bir ehtimalla sənə təs baxarlar və ya çətinlik olar yani. Görməmişəm, bir hazırlıq müəllimi obisindən bir şey sorsun. Bir də ona görə rahat-rahat oturub baxa bilərsiniz müəllimlər və tələbələr. Burada problem yoxdur. Kimin baxdığı bəlli deyil deyək. Birinci sualdan baxaq. Yəni suallarınız da varsa sual verin və ya mövzunuz varsa hansı çətin mövzu verin. Direkt, indirekt, vasitəli vasitəsiz dərsini izah eləməyimi istəyirsiniz o zaman da. Hazırlayacağım o dərsi, izah edəcəm sizin üçün. Söz də verək. Getdi birinci sualdan baxaq B variantına. If you live in a foreign country, əgər sən yaşayırsansa xaricdə, əgər burada belə bir sifət vardırsa uşaqlar, sifət, advisable, məsləhətli, ora it is qoyun. It is advisable to know. Məsləhətlidir ki, biləsən, it, onu biləsən, tanıyasan yaxşı, and learn its language. Və öyrənəsən onun dilini. If you live in a foreign country, it's advisable to know it better and learn its language. Deyir, xaricdə yaşayırsansa, məsləhətlidir ki, onun dilini biləsən, onu yaxşı tanıyasan, məsləhətlidir ki, onu yaxşı tanıyasan və dilini biləsən. Quite sakitdir, ona görə olacaq, it is a quiet place. Sakit yerdir bu. Its scenery, onun səhnəsi. Its scenery attracts many tourists, onun görüntüsü cəzb edir çoxlu turisti. Who admire it. Admire it. Demək ki, A variantında da var. It-si. It, it's. Birincidə A variantı oldu. İkinciyə baxaq. It-si, it's, it. It-si. Burada da A variantı oldu. Baxın çoxlar, bəlkə səhv seçmiş ola bilərəm variantlarda. Bir qarışıqlıq eləmiş ola bilərəm. Onu da biraz köməklik eləyə bilərsiniz. Okay. Getdi, üçüncü suala gəldi. Sual nömrə 3. Useful, faydalıdır öyrənəsən yeni sözü və xatırlayasan mənasını və işlədəsən onu dilində. Faydalıdır öyrənəsən yeni sözü, xatırlayasan mənasını və işlədəsən dilində. 3 nömrəli sualı sizə soruşuram, əziz izləyicilər. 3 nömrəli sualın cavabını siz verəsiniz. Mən də soru yoxlayacağım, müzakirə edə bilərik şərh bölməsində. Mütləq cavabını yazın. Cavabını yazın görüm, siz artıq nə fikirləşirsiniz bunun haqqında. Tərcüməsini Azərbaycanca dedim. Azərbaycanca tərcüməsini dedim. Baxın, bir daha deyirəm, diqqət eləyin. Useful to learn. Faydalıdır öyrənəsən yeni sözü. Burada. Faydalıdır öyrənəsən yeni sözü. Xatırlayasan onun mənasını və işlədəsən onu dilində, nitqində. Üçüncünü dedim uşaqlar, keçirik. Dördüncüyə. Üçüncünün cavabını sizə deməyəcəm. Şərhdə yazarsınız. Şərh bölməsində yazırsınız. Həzən məlum 3-cü sualda filan variantı, B variantındakı 3-cü sualın filan variantı və ora baxırıq, müzakirə edirik cavablarda. Görüm, artıq özü bir fikri olan varmı? Böyük bir ehtimalla çox adam yazacaq, o qədər də çətin deyildi artıq tərcüməsini də deyəndən sonra. 4-cü suala baxaq. A swallow lives in my garden. Bir qaranquş yaşayır mənim bağımda. It is interesting. It is interesting. Maraqlıdır. To watch how, baxasan, it builds its nest. Maraqlıdır. Baxasan, o necə tikir yuvasını. Onun yuvasını necə tikməyə baxmaq maraqlıdır. It, bu birinciyə bu aiddir. Pardon, bunu bir anda aşağıya gördüm. Birinciyə it-si, sonra it, sonra it. O da oldu, B variantında oldu. Bəlkə səhv seçmişəmsə, düzəldə bilərsiniz. Bəzən qarışdıra bilərəm. Çünki sözlər çox oxuyurlar bir-birinə. Adam qarışdıra bilər. Getdik.
6-cı testə gəldi uşaqlar. Biraz burada hepsi yox, sözler düşmüyor burada. Sizə kömək eləyəcəm. Breathe deməkdir orada. And breathe. Demək, it is nice to find oneself in the wood. It is find. Xoşdur tapasan özünü meşədə. Walk about it. Gəzəsən onun boyunca. And breathe və nəfəs alasan its. Onun its fresh air. Onun təmiz havasını its. It o da oldu, C variantı oldu uşaqlar. Demək, möhtəşəmdir. Xoşdur özünü meşədə tapasan və gəzəsən oyun boyunca və onun fresh havasını içirə çəkəsən, hava alasan. Gedik 6-cı təsəvvür gələr. There are two newspapers on my desk. Stolun üstündə iki qazet var. One of them is English, the other is French. Yerdə qalan OBC isə fransız dilidir. Yerdə qalan biri olanda uşaqlar the other desiz. Keçirsiniz demək. Biri ingilis dili, biri fransız dili. Bu çox önəmli test uşaqlar, çox əsas çətinliklərimiz olan bir mövzudur. Amma dərsini oxuyandan sonra bir çətinlik qalmaz. 7-ci suala gəldik, 6-nı dedik, 5-i dedik. 7-ci suala gəldik. Zira 3 newspapers on my shelf. Rəfimin üstündə 3 qazet var. One of them is English, the others are Russian. Yerdə qalanlar cəm olduğuna görə burada the others oldu. Yerdə qalan bir dənə olanda the other, yerdə qalanlar cəm olanda isə the others olacaq. 7-ci sual. 8-ci gəldik. Which pronouns are correct for the given sentence? Verilmiş cümlə üçün hansı uyğundur? I know everything about the accident. Mən hər şeyi bilirəm qəza haqqında. Yəni every isimsiz işlənməz burada. Bir də something. Mən nəsə bilirəm qəza haqqında. 1 4 oldu doğruca. Düzdür, eyni sual, yani şeysiz işlənə bilər, məni də işlənə bilər, isimsiz işlənə bilər, evri isimsiz işləməz. Amma yani təkrar olanda, yani mən bəzi şeyləri bilirəm, o az bilir. Yani ilk başda belə isimsiz işlənməz. İlk olaraq biraz isimli olmalıdır, sonra da onun isimli gəlməli. Them cəmdədir, word cəmdədir, ona görə iki çıxıram, evrini çıxıram. No of non olmaz, olacaq both, bir də all. A variantındakı bayaq verdiyim sualı oxşu. Bu 8 nömrəli sualı deyilsin. Sizə sormuşdum. Burada cəm isim cəm feil, orada da leave cəm isim cəm feil idi. Burada da cəm isim cəm feildir. Ona görə diqqət edirsiniz. Cəm isim cəm feil olanda boş və ol qoya bilərsiniz. İlk cəm isim tək feil olması lazımdır. If every ilə no of ilə işlənməz. Onları çıxırıq 2 ilə 4 qaldı. Açıq test idi 9-cu sual. 10-cu sual. Messages cəmdədirsə every işlənməz. Adırdan sonra isim gəlməz. Olacaq 1-ə C. Füydən sonra cəmcələr. İkiyə baxaq. Zəm cəmdədir. Nouns təkdədir. O zaman olacaq H. Olacaq H. Olacaq cəm təkdən. Ona görə. Üçüyə baxaq. Give me cold water. Cold water. Sayılmadığına görə D. Yəni sayılmayan quantifier işlədirik. Sayılmayan sözlərlə işlənən qualifier işlətdik. Birə C, ikiyə A, üçə D oldu uşaqlar. Bir variantın daha sonuna gəldik. İzləməyə davam edirsiniz. Şərhinizi yazırsınız. Baxın, sizə sual vermişdim. Gidiyor suala. 3 nömrəli sual idi. Useful to learn a new word. Remember ... meaning and use ... in your speech. 3 nömrəli sualın cavabını sizdən gözləyirəm. Mütləq yazın. İzləyib keçmisiniz. Fikrinizi yazın. Sinifdə müəllim sizdən necə soruşsa, mən də sizdən elə soruşuram. Sağ olun.